Allahumma salli ala Muhammed ve ali Muhammed. Auzu billahi minash Bismillahirrahmanirrahim. Oydun nikahı zehra ile gökte kıyılan yüce Resulullah'ın canı özü sayılan Hayber'de hak en son ona verildi. Yedullahi eliyle putlar yere serildi. Kadirhum yerinde Resule oldu vasi. Ah keşke olmasaydı ümmet sonradan asi. Oydu Resul'den sonra bağrına hep taş basan. Münafık ve kafirdi ona karşı kin kusan. Münafık ve kafirdi ona karşı kin kusan. Selam olsun sana ya emirel müminin. Selam olsun senin yolunda gidenlere, selam olsun senin o yüce makamına. Evet değerli canlar, değerli dostlar bugün yine programımızı zikri Ali'yel murteza zikri emir el-Müminin Ali Aleyhisselam açmak istedik. Sohbetlerimizi İmam Ali Aleyhisselam'ın zikriyle süslemek istedik. Değerli canlar, stüdyo konuğumuz, çok değerli üstadımız, Doktor İftihar Enveroğlu hocamız bizlerle beraberler. Yine konumuz her zaman olduğu gibi nefs teskisi üzerinde konuşuyoruz. Çok güzel, detaylı bir şekilde gidiyoruz. İnşallah notlar alarak gidersek daha güzel olur. Bu programlarımız oldu ki not almadınız, tekrarlarını izlemek istiyorsunuz. Zehra TV YouTube kanalımızdan da programlarımızı tekraren izleyip istifade edebilirsiniz. Sözü çok değerli üstadımıza bırakıyoruz. Sizlere bir selam versinler. Ardından inşallah nefs teskisi güzel yolculuğumuz Bismillahla başlasın. Hacı, buyurun, hoş geldiniz. Hoş bulduk. Bismillahirrahmanirrahim ve bihine nestaîn. In. İnnehu hayrun nâsiren ve muîn. Rabbishrah li sadri ve yessir li emri ve hlul 'ukdeten min lisâni yafkahu kavli. Sallallahu aleyke ya Ebu Abdullah ve alal mustashhadîna beyne yedek. Ve rahmatullah ve berekat. Bende selamünaleyküm sizleri ve değerli izleyenleri həbərsə dünya və axirat xeyirləri arzulayıram Allah təala əhləbeytəmə salamla dünya və axirat bizləri ayırı salmasın inşallah. Buyur hocam inşallah qaldığımız yerdən davam edelim. İndi yadınızda olsa təfəkkür, atınızda olsa təfəkkür və başqa ona bənzəyən bir para, məsələn deyəlim hədis-i nəfs. Bunun farkına değinmək istiyirdim. Farkına. Bəzən bunu deyollar ki bəzi insanlar, xüsusilə qadınlarda çox görürüz bu məsələni, xüsusilə. Çünki erkəklərin çoxsu çalışırlar, düşünməyə böylə bu şeylər barəsində düşünmək deməyim də bu şeyə hədis nəfsə o qədər də zaman bulamay bilirlər. Əlbəttə, ümumiliklə deyirəm, ümumi olaraq. Amma erkəklərdə də ola bilər, çox qarşılanır. Amma ən çoxu görünən ev xanımlarında çox olur bu şeylər əsən deyir ki, məsələ örneğin o zamanlar indi şimdi belə deyildi. Şey qabzat belə maşinalar vardı, bulaşık maşinaları vardı. Şimdi camaşır maşinaları var, belə şöylə. O zaman əllə yıkıyırdılar. Demə, məsələ. Məsələn görürsən, əgər diqqət etsəydin görürdün bəzi qadınlar məsələn, deyəlim ki, qapıları yıkıyor, amma beyni məşğuldur nəyəsə. Beyin, onu düşünce biliyor insan. Diyor ki ben düşündüm. Halbuki o düşünce değil, ben onu demek istiyorum. Hiç olmazsa bilelim ki bu kaç türlü fikre gelen şeyler diyelim adına, hisler mi diyeyim, ne diyeyim adına, hissin yeri elbette kalbde, beyine gelen şeyler. Onlar kaç türlü diyor, ben 10 tanesini işare hmm. ettim. Tamam mı? Şimdi açmasını sonraki programda yapabiliriz. Amma biz bunların hepsinden normal insanlar hepsine nə diyor? Deyir mən düşündüm, mən düşüncə, düşüncə ya fikirləşmək, düşünmək, təfəkkür etmək. Mən də deyirəm ki, İslam ə, İslamda bunlara təfəkkür deyilmir. Onun bir dənəsi təfəkkürdür. Qalan 9 dənə başqa-başqa şeylər var orada. Tamam mı? Orda dedik ki, hədisi nəfs var, orada xəvətir-i nəfsaniyyə var, orada vəsvəsələr var, orada ilham var, orada tədəbbür var, tə'əmmül var. Tamam mı? Var da var. Orda kaçırdığı şeylər var. Onların hərçisinin farkları var. Quranda da bəzən keçir, bəziləri, hədislərdə də gəlmiş çoxsuna işarə var. Quranda bəzəcə efelad, təaqqelun, orada təfəkkür etməkdən gedir söhbət. Yə, tə, yə təfəkkərun, tətefəkkərun. Siz heç təfəkkür etməz misiniz? Sonra var ki, tə'ammul edin, surət tədəbbür edin və s. Bunlar fərqli, eyni deyil. Tamam mı? Ərəb dili çox zəngin bir dildi. İndi təfəkkür nədir? Əvvəlcə onu dedik deyəndə ona. Təfəkkür odur ki, bildiyin məlumatları beynində öylə tərzdə onları sıralayasan ki, onları düzülüşündən gedib hansısa bir məhsulçi var, bilmədin x var, onu bulasan, gələsən onu da kəndi məlumatlarına əkləyəsən. Tamam mı? Budur. İndi peki xatirin əfsanəyə nədir? Hədisi Nəfs nədir? Məsələn, nəfs hadis, yəni danışmaq. Nəfs yəni nəfsinin konuşması, gəndi-gəndisi ilə konuşmaq. Mhm. Məsələn, bir dənə nümunə deyə bilərəm sizə özlərinə. Deyək ki, bir qadını təsəvvür edin ki, o əlində deyək ki, camaşır mı, bulaşıqları mı yıxıyor. Tamam, yıxıyor belə, sonra onları asır. Yıxıyor, belə eləyir. Baxıb görürsən ki, beyin məşğul. Nəyisə məşğul. Tamam mı? Sonuçda beyində də yeri onun. Amma o ona deyir tür. Məsələn bitdikdən sonra deyir ki, ah, o qədər düşündüm, o qədər mən yoruldum. O yorğunluğu əvvəla elə belə ki, orada məsələn bir kaş dənə qab yudu, tamam mı? O yorğunluq oradan deyil, beyni yorulmuşdur. Beyin də çalışırdı da, çalışırdı ya. Beyin yorulub öylə deyir ki, nə boyda bir iş görmüş. Xeyr, onu yoran o beyninin yorğunluğuydu. Evet. Tamam mı? Beynində nə düşünürdü? Deyəndə də deyək, bəli, mən düşünürdüm. Amma onun beyininə elə bir ki, açsanız, orada nə proses baş verir? Deyim siz azizlərə. Məsələn, diyorum. Deyir ki, proses baş verir, onu anlamaq. Yəni hansı bir layihə, hansı bir, hansı bir hadisə olur beyində? Hansı nələr baş verir? Nələr nələr ortaya çıxır? Ortaya çıxır beyinində. Beynində olacaq şeylər, nələr. İndi baxın, orada belədir. Deyir ki, amın dəyərlim qabı yuya yuya bulaşıbı gəldiyə gəldiyə deyir ki indi çuçuq nə zaman məktəbə okuldan gələcək acaba ona bir şey hazırlamam lazımdır falan beyin bunu düşün düşüncə deyirsən də de, nə deyirsən onlar barəsində zaman sərf eləyir bir enerji sərf edir beyin hı -hı, hı -hı. oradan onun cavabını almadan birdən elə bil ki bu budağdan o budağa bu budağdan o budağa keçir. O daldan bu bala o daldan bu dala belə gedir. Bilirsən birdən birə o daldan getdi başqa bir dala Deçə filan serialda, məsələ deyirəm, örneğin, filan serialdakı o qızla oğlan acaba evləndilərmi sonuşda filan. Bunda ki, filmdəki, dizidə filmdəki, dizidəki bunlar görəsən sonraclarda nə oldu? Orasını keçirdim. Orda acaba ona nə söylədi? Ordan getdi başqa bir dala, dedi ki, filan o o çünki getmişdi orada məsələn, düzündə. Görəsən o gəlinin əndəki liba əlbissədə olan nə birinci, o nə idi? Görəsən Böyle böyle şeylerle və sonra birdən keçir ki, Həşimdə kocam gələcək, ona bir şey hazırlayım və ya ona telefona və ya doktora bir <laughs> zaman almam lazımdır. Yəni bəlkə bir 20-30 də nə şey düşüncə demeyəlim də, de məcbur buna. Çünki bizdə kəlmə yoxdur onu. Hətcinsə düşüncə deyuruq. İşlə i̇şte ordan qaynaqlanır. Arabsı olsa idi. Aslında düşüncə deyil. Hayır, onu demək istəyirəm ki, onlar düşüncə deyil. Düşüncə dediyimiz, yəni təfəkkür budur. Hədisin nəfs Bunun ismi hadisi i Yani nefs özüzüne konuşması, böyle diyebiliriz. Allah Allah. Evet nefsin özüzüne konuşması. Bir dakika bunun ben üzerinde biraz görüm. duralım çünkü bu nokta e, bence günümüz insanın yaşamış olduğu en büyük sıkıntılardan bir tanesi. Yani biz düşünce diye görmüş olduğumuz, algılamış olduğumuz, e, ortaya çıkan e, olayın aslında bir farklı bir şey olduğu. Aynen. Bunu lütfen açalım çünkü bir, belki de birçoğumuzda bir hastalık, ə aşamasına bile gelmiştir. Hiç hasta olduğumuzun farkında değil değiliz. Aynen. Ya ki bu birçok insan için de bir ışık tutabilir acaba. Aynen. Değerli kardeşim, ben söylemek istediğim şu. Siz azlara dediğim bu şu ki, mesela əxlaq elmində, diyeləm ki, belə deyək də, məsələn gəlirlər hansısa bir Alim deyim, hər hansı bir möminin yanına deyir ki, ya istəyirəm mən də iyi bir insan olum, nə yapım? Belə deyir ki, filan şeyi etmə, filan şeyi etmə, filan şeyi etmə, ya filan şeyi yap, filan şeyi etmə, filan şeyi yap. Bunu belə diyor. Tamam mı? Yəni iyi şeyləri diyor, bu özü kiçik bir şey değildir. Bunu deməsi gözəldir. Amma mən dediyim nə deyim? Mən də hədislərin ışığında deyirəm, Quran və hədisin ışığında deyirəm ki, bunların mənbədən gərək bunlar sözülsün mənbədə təməldən təməldən çözülməsi lazımdır. Onun mənşəyindən çözün, bulağın olub o yerindən çözülməsi lazımdır. Oysa ki, sən əgər edə bilirsən, şimdilik məsəl o işi deməyəsən, məsəl bu kötü şeyi deyə deməyə bilirsən, deyilən bu yalanı, deyilən o, o hansısa bir alim dedikdən sonra ya nədən-isə çəkinib sən bu şeyi deməyə bilirsən və bu günahı yapmaya bilirsən, amma sənin ruhunda əgər varsa bu şey həb başqa bir zamanlarda ortaya çıxacaq. Ona görə bunu əsaldan, kökdən, bunu təməldən bunu çözmək lazımdır. Tamam mı? Və onu onu hep dediyimiz odur. Yəni bu elmin nəfs odur. Elmin nəfsin sən onu öyrənirsən, bunlar bu bu, bu nəyə bağlıdır, bunlar hansı sifətlər oluşturur və oradan əgər bunu çözərsənsə, artıq bunlar öz-özünə bunda sən görürsən ki, ancaq insana iyi şeylər sadır olacaq. İyi şeylər çıxacaq. Konuşuluqda iyi şeylər olacaq. Hikmətli şeylər çıxacaq. İyini kötünü anlayacaq. Buyurur ki, Quranda və o mən yettə qilla yecəllahu furqana və yəni bir insan əgər təqvalı olarsa, təqvalı nə deməyidi? Bu günahlardan çəkinərsə, tamam mı? Çəkinərsə, bunları yapmazsa bir müddətdən sonra ona biz furqan deyə bir sifət verəcəyiz. Furqan fərqdandır. Faruq Bilirsən, Faruq ləqəbi Hz. Məulla Əmirəlmüminəli Sallallahu əleyhi və səllamin ləqəbidir. Faruq-u Əkbər, ən böyük Faruq, yəni cənnətlə cəhənnəmi bölən. Bu Əhlis sünnətin də kitablarında var bu arada ki, Əmirəlmüminəli Sallallahu əleyhi və səllam nə bilinir, cənnətə gedənlər, cəhənnəmə gedənlər kimlər. Onun məhəbbəti ilə və Şimdi gelirler o, onun başkasına deyirlər ya, filan kez filan. Böyle değil. Onların bu sıfatları yok idi. Onlara bunu sonradan verilmiş. Ya mesela Siddiq deyirlər filan cesa. O Siddiq Ekber kimdir? Mevla Emir el-Mumnin aleyhissalatu vesselam. Evet. Şimdi değerli kardeşlerim, mesela eğer bunları bir insan için furgan sıfatı verileceği insana tekvalı olarsa, furgan sıfatı olan insan artık iyini kötünü o dakika anlıyor. sən birisi konuşanda bunun doğru ya yanlış konuştuğunu o dəqiq farkında. Bilirsən doğruluğun doğrudan bir koku, iyi bir koku gəlir. İyi bir, iyi, nə bəlim, bir koku gəlir, ətir gəlir, saçır. Yalanın kötü bir kokusu var. Bütün iyilə, günahların kötü bir kokusu var. İyiliklərin iyi bir ətri var. Tamam mı? Onu anlayanlar var. İstə i̇şte nəfsini anlayan onu da anlıyor. Hı -hı. Furqanı olan insan, furqanı olan insan, o, insan ola bilər oxumamış bir insan olsun, deyəlim ki professor, doktor deyil. Amma onun təqvanın nəticəsində sonradan bu sifatı oluşursa Quran buyurur, furqan sifatı. Onda artıq iyi ilə kötünü o anlayır. Oxusundanmı deyim, ya onu görürömü deyim, deyim belə. Nəysə konudan uzaqlaşmayalım. İndi gəldik buna ki Bu insan o hədis nəsədən danışırdıq. Qabı yıkadı, deyəlim ki, bulaşıqları yıkadı, oturur görürsən belə. Elə bir ki bir dağ qədər bir şey çəkmiş kəndisən. Halbuki onun beyni yoruldu. O çalışa çalışa beynini hədd çalışıyordu. Bazıları belə. Beyinləri çağı kontrol etmir. Beyin çalışır, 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 bir şeyə varamıyor. Əgər təfəkkür deyillər mən düşündüm. Söz etdi ki mən düşündüm və mən təfəkkür etdim belə şöylə yarım saat təfəkkür etdim. Halbuki o təfəkkür deyil idi. Tefekkür odur ki sen məlumatları düzüp onlardan gidip şey şeyliyesin. Peki şuraya gelelim o zaman. Hadiste var affınıza mahcuben bir saatlik Allah'ı tefekkür etmek. Yani orada e, tefekkür. Işte, 60 yıl ibadetten veya 1000 yıl ibadet gibi tabirler var yanlış Bəli, Doğrudur. E, buradaki tefekkürden ne anlıyoruz? Neyi düşünmeliyiz ve Allah'ı düşünürken nasıl düşünmeliyiz? İşte söhbətimiz odur. Şimdi ondan konuşuyoruz. Bizim konumuz o. Şimdi konumuz oydu. Dediyim ki, təfəkkür, təfəkkürdü konumuz. Yəni o dediyim var idi, konumuz təfəkkür. Amma dediyim şudur ki, onun yanı sıra bazı nəfsə aid olan psixo, psixo insanın ruhuna aid olan bazı nöqtələr də var. Tamam, hisslər midirsən? Nə deyəsə beyinə gələn şeylər midir? Adını nə qoysan qoy. Onları təfəkkür kimi qələmə veryollar da, təfəkkür deyil onlar. Onlar başqa-başqa şeylərdir. Tamam mı? Onları açmaya çalışıyorum. Təfəkkürü bilsək nədir? O birlər sənə aydın olacaq bir miqdar. Məsələn təfəkkür dediyimsə yenə də vurğulayıram. Deyelim ki, hansısa bir şeyi, məsələn deyir ki, ayəsi bu şudur. Deyir 10 şəxslərçi Allah əllazina Məsələn, onlar yanı üstə yatanda Allahı anarlar, belə-şelə. Sonra həp Allahı hazır nazır bilərlər və yetefekqəruna fi xalqis semavati vel ard və yəquluna ma xalaktə hədə batila subhanaka fəqina azabən nar. Möminlər, muttəqilər deyirlər ki, ilahi baxınlar yetefekqəruna fi xalqis semavati və fi xalqis anfus çindərlərin dışında, deyəlim ki, Asmanları, dünyanın yaradılışında düşünərlər və kəndilərində düşünərlər, yaradılışında surəti yollorçu düşünərlər. Orda təfəkkürdür söz konusu və deyollar ki, sən bunları batilə boş-boşuna yaratmamısan. Subhanə sən munəzzəhsən. Fəkinə a'zabən bis-səhənnəmə ateşindən qoru. Bu çox gözəl ayələrdəndir burada və çox məşhur ayələrdəndir. İşdə i̇şte orda təfəkkür budur. İnsan necə düşünsün? Yəni düşünür, görürük ki, bu boyda nizamı Allah da mənim nəzərimdə özdə bu ən gözəl bir dəlildir Allahın varlığına. Ən gözəl bir dəlildir. Ona burhan-ı nəzm deyirlər. Nəzm dəlili də deyil, yollar və çox gözəl bir dəlildir. Hani var ya məsələn peyğəmbər əcm salla Allahu alayhi və ali səhabi ilə gedirmiş. Görür ki bir qoca qarı deməli yun əyir, nəsbələ ip düzəldir belə. Deyir ki, həzət buyurur: "Sən Allahı nasıl Allah'a nasıl yetişdin? Allah nasıl bildi? Nasıl tanıdın böyle? O əlini çəkir. Bu cəhrə deyirlər. Nə deyir ona? Əlini çəkir və o şey ki vardı, belə deyir ya, belə çevirir. Destərlər, destərlər edirlər də. Ya o dönən çar. Çar. O 1-2 dəfə belə belə vurur, sonra dayanır. Diyor: "Ya Resulullah, bu çox gözəl e, e, bu arada dəlildir." Diyor ki, Əqayıd kitablarında da gəlmiş bu arada. Diyor ki, Ağrıq ah, va, mən bir koca qarının, koca ə, kadının əlinin gücü, zəif gücü olmazsa bu çalışmıyor. Bunca günəş, ay sistem, bunlar hepsi tam nəzmlə, düzənlə hərəkət ediyorlar. Bunca illər, tamam mı? Gördən yeşillər yaranır, sonra orda nə olur? Hepsisi bir aynı düzəndir. Düzən, yəni bilirsən, aynı davam edir. Min illər də aynı şeylər davam edir. Bu çarx aynı şeyləri Təsadüf əsəri olsaydı, bir dəfə belə orusda, bir dəfə də başqa sür olsun. Bir dəfə belədirsə, bir dəfə başqa sürdürlü olsun. Eyni milyonlar illədir günəş eyni yerdə, eyni şeyləri yapıyor. Elə deyilmi? Bu bir düzəndir. Bu düzəni quran, o bu düzənən bir düzənlik verən varmı, yoxmu? Olmazsa bu olmaz ki, hər zamızlıq baş verər. İnanın, çox gözəldir. Düşündükcə, bu bir dəqiqə insan düşünsə bu şeydə, şəkləri şeləsə düşünsə, bunun qarşısında heç bir şey deməz. Allahın varlığına ən gözəl dəlildir. İkinci dərəcəli kalbində olan şeylərdir. Bir var, iki dənə var da. Biri bir o cə dərundan, dərun və birun. Yəni biri dışarıda bu nəzmdir dəlil, biri də kalbində hiss etməsi məsələsi. O da günahlardan arınmaqla olur. Bir insan görürsən, bunları dərk etmir o dərəcədə. Amma günahlardan parçlana-parçlana görürsən ki, anlıyor. İndi nərdən anlıyor? 100% yüz buna yetişəcəyi Allah var. Hı. Allahın olmalığına gətirir və onu tikətcə doğrasan da bu yoldan çəkilməz və Allahın varlığını danmaz. Çünki öylə onu sabitləmir. Sa Ola bilər, deyirəm ki, müxtəlif keçidlərdən sən bir yəqinə yetişəsən. Qalbinə gələn şeylərdən yəqinə yetişə bilirsən, beyninə olduğu şeylərə yəqinə yetişə bilirsən. Yəqinə yetişmək iynəviylə beynlə deyil ki, tamam mı? Nəysə, o deyilir, Hz. İbrahim də çəlliyətməyinlə qalbi. İstəyirəm qəlbim itminana yəqinə yetişsin. Evet, indi burada Ee, tefekkür konusu. insan düşünecek. Yetefekkeruna fi semavati vel Düşünür, düşünür, böyle düşünür. Hayır. İnanın o zamanlar ki, geldi demek istemirdim neyse. O zaman ben yeni namaza Allah hidayet edildi, şükür olsun Rabbime. Biz komünist rejimde yaşayırdık. O zaman neyse sorular Kur'an'ı okuyor, oxuya, Ahli Beyt nurlu kelamlarını okuyordum. Düşünürdüm, tefekkür edim. İnanın o kadar olup ki, Allah şahit. ki ağlamaq tuturdu məni. Dirdim ki, "Hayır, bunlar boş-boşa mı? Böyle bir şey mi olabilir? Hayır, bu doğurdan da bir bunun yaradıcısı olması lazım, böyle şöyle." Yəni təfəkkür odur bu anlama ki, sən məlumatları bir yerə düzüb hansısa bir məhsula yetişəsən. Bu miqdar kifayət edər. Bəki, xatirəy, nəfsaniyələr. <coughs> Dədim ki, bir nümunəni dedim sizə. Beynə yüzlərlə şey gəldi, amma heç biri təfəkkür deyil. Ha, olabilir içinde bir balaca da bir şeyler olsun ama insanın beynini hep yoruyor. Yorduktan sonra onun namazı da halı kalmıyor. Bu sonra da. Sonra namaza halı kalmıyor namaz kılmağı. Kitap okumaya. Kitap okumaya bir şey. <laughs> hep yatmak istiyor, uyumak istiyor böyle. E ne yapmış? Bir, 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 yarım saat orada mesela 20 dakika kab yıkadı mesela. <laughs> Bulaşık yıkadı. Böyle büyük bir iş görmedi Ama o beyni yorulduğuna göre öyle düşünür ki çok büyük işler gördü. <laughs> diyelim mesela. Şimdi bunun qarşısı nasıl alalım? Bu şeyin qarşısına bundan gedir söhbət. Bu, eee, günah kimi niçin bunu qeyd edirik? Baxın, insan bilməli lazımdır, sonruqda bilməsi lazımdır bilməsi lazım ki, bütün kötülüklər buralardan qaynaqlanır. Şeytanın sənə gəldiyi vəsvəsədən qaynaqlanır. Bilirsiniz, insan bilirəm misən nasıl bir şeydir, dəyərli qardaşım. Aynə o qəbul edicilər var ya, qəbul edici və ötürücü. Bir şeyi qəbul edir və ötürür ötürür yani. Yəni belə deyək, radio nasıl bir şeydir radio. Alıcı verici, alıcı verici, belə deyəlim də. Qəbul edir və ötürür. Belə deyəli alıcı verici. İndi eee insanın ruhu öylə bir şeydir. Yəni ümumiyyətlə insan öylə bir şeydir. Onun əgər həqiqətini bilsən, öylə bir şeydir. Daim ona özündə bir şey yox. Kəndisində bir şey yox. Daima sol tərəfdən deyəlim, məsələn, şeytandan vəsvəsələr alıyor, <laughs> tamam mı? Və burdan da alıyor. Sağ tərəfdən də deyəlim ki, ə, mələklərdən alıyor. Mələklərdən alıyor, şeytanlardan, mələklərdən alır. Hani Quranda da ayəsi var ki, biz insanı görsən iki yol arədə qalır və iki yerdən də gəlir. Qalıb ki, bu hansının dalıcını da getməy, hansını tutma, onu ya bunu. Bəs insanın boynunda olan nədir, bilirəmüsən nədir? Bu beyinə gələn sənin əlində deyil o miqdar gələcək istəy şeytandan olsun, istəy e, Rəhmanı olsun, istəy şeytana olsun. Onlar gəlir yollar. Sən sadəcə bunu biləcəksən ki, hangisinin arxasınca getmək. Bax bu, budur söz konusu. O isə ki, gəlmədə problem yox. Gələndə hangisinin arasınca getməkdir problem. Ya şey. Hı -hı. Tamam mı? Şimdi onlar nasıl olur son 5 dəqiqe. Evet, hocam. o zaman ben bunu bitireyim. Şimdi dəyərli qardaşım, e, beyinə gələn ümumiyyətlə bu fikirlər istəy bu tərəfdən olsun, istəy o tərəfdən olsun. Tamam mı? İki yerdən, bunlar iki yerə ayrılır. Yəni bu fikirdir, düşüncədir, xayaldır, hər nədirsəndir, beyinə gələn şeylər, tamam? Məsələn, oturmuşam belə, hə, tamam mı? Mesela, böyle, ha, tamam mı? Durduğum yada, bir durduğum yerə. Bir də görürəm ki, mənim əlimdə olmaksızın bir şeylər girdi beynimə. Elə deyilmi? İndi onlar iki türlüdür. Onların bazısı səni bir iş görməyə təşviq edir, iyi ya kötü. Bu da iyi ola bilər, kötü ola bilər. Məsələn, deyir ki, git əraybəyə kötlük yəp. Allah qorusun. Məsələn, deyir, git, git ona kötlük yəp. Git filan şey elə, məsələn, o oturanda, məsələn, onun məsələn bir şey eləb, oturanda yıxılsın, məsələn, deyirəm, belə bir şeylər deyir. Məsələn, o kötü bir şeylə də nəticədə belə, tamam? Sənə bir şeyə va'dər edir. Kötü bir şey va'dər edir. Ya da təşviq edir. Ya da deyir ki, git Əraybəyə eylişdə bulun. Git ona gözəl bir şeylər. Bu da Rəhmanidir. Da bu da mələklərdən gələn şeydir. Yaxşı şeydir soncə möminə bir iyilikdə bu. Hətta möminün üzünə gülər üzlə baxmaq səbabdır. Möminə bir gözəl söz demək, qəlbinə, üsulu kafta belə bir bölüm var. İdhalus surr fi qalbi mömin hasana. Ehsandır. Ehsan bir dənə gözəl bir söz deyəsən, qalbinə möminin qalbinə şad edəsən, bilirsən nə qədər savabı var onu? Biliyormusun nə qədər savabı var? Bir dənə yetmir elinə başını çəkmə, elini çəkmə başına. İndi Diyelim ki bu, bu da bazen öyle olur ki insanı hangisi bir şeye vadar teşvik etmiyor. Mesela sadece sen diyelim bir mümin hakkında kötü bir şey geliyor. Ama demir ki de o fikri içiyor. Sadece onun hakkında şey yok iyi adam değil. Ne de, ne böyle. Tamam mı? Ya bazen gelir iyi şeyler geliyor. Pes insanın beynine gelen bütün düşünce mi deyirsən, neler deyirsən, onlar iki yere bölünür. İnsanı bir emele vadar edir, teşvik ediyor ve teşvik etmiyor. O çı təşviq edir, o da iki yerə bölünür. Xeyir ola bilər, şər ola bilər. O çı təşviq etmir, o da iki yerə bölünür. Xeyir ola bilər, şər ola bilər. 4 dana oldu, deyilmi? Bu bir elimdir və bunu da 2^2 4. Belə biləcəyik. Deməli 4 dana oldu. Onların ikisi kötüdür, ikisi iyidir. O ikisinin birisi əməldədir, birisi də sadəcə sırf beyindədir. Qalan ikisində yenə biri də əməldədir, biri. Də... Onlar ki insanı bir xeyir əmələ Diyləm ki, vaadar edir, şey eləyir. Məsələn deyir ki, ged o xeyir işi gör. Hansısa bir xeyir işi gör və bu tərəfdən də deyir bir iyi bir şeydir, bir həmd olunmuş, iyi bir fiçir gəlir insanın beyninə. Bunlar mələklərdəndir. Mələklərdən. Ona deyirlər ki, mələklərin, mələklərin ilham deyirlər ona. Hı -hı. Mələklərdən gələn şey onun adı ilhamdır. Tamam mı? Bu da başqa bir şey. Yenə yəni, iyi şeylər üçün nə gəlir beyinə? Bunların adı ümumiylikdə ilhamdır. İlham. İlham cənəldir. O sonra bölünür. Onlar ki, kötü şeylər vardı, aməldə yada şeydə, yəni beyinə deyir ki, get bu işi yap, Hı -hı. ya da yapma, sadəcə beyinə gəlirdi. Onlar da şeytanın vəsvəsələridir. Dey Vəsvəsə deyə onlar keçir. Şeytanın ilqa ilə deyə şeylərdir. Onlara da deyilir şeytanın əsərləri də belə. Onlara da deyirlər ki, vəsvəsələr və s. Olar ki, mələkdən gələnlər feyiz ilahi, i̇lah, Allah təala feyzini böylə edir. Böylə gəlir onhamsa durduğu yerdə gözəl bir fikir gəldi, gözəl bir şey gəlir. Hər bir şey ola bilər. Ola bilər insanların xeyrinə olan bir şeylər gəlir. Olar mələklərdən, Allahın feyzi də mələklərin vasitəsilə gəlir insana. Tamam mı? İnsan bunu biləcək. Bu bu bölmə bunu da bitirəm. Sonrakı bölmədə bunu daha da, da gözəl açarız. Ək Bəs insan bilsin ki, onu sadəcə bunu öyrənsin ki, bu beyinə gələn şeylər Bunlar şeytanəmi, Rəhmanəmi. Malaiklərdən gələnlər Rəhmani deyuruq. O ilhamla azaddır. Bunlar həpsində deyuruq ki, Rəhmani, feyiz. Amma şeytandan gələnlər vəsvesələr deyuruq. Bəs bilsin, fəssvəsədir yoxsa ilhamdir. ilhamdır. Bunu bilsin, hansıdır. Onu bilsin, ondan sonra artıq bununla onun dalınca getmək Kendi iradesiyle gelir. Bunun da azı gelir, gelir çıkır kötü şeylere. Öbürsünün de azıcık gidecek, gidecek iyi yerlere çıkacak. Hocam çok teşekkür İnşallah. ediyoruz. Ağzınıza yüreğinizi sağlık. Allah sayenizi başımızdan Siz eksik Allah etmesin. Razı Bütün samimiyetimle diyorum. Çok teşekkür ediyoruz. Evet değerli canlar, değerli dostlar. Gerçekten çok verimli, çok ıı, hem bilgilendirici hem tespit noktasında çok güzel nefsle mücadelemiz konusunda çok güzel bir kılavuz oldu hocamızın bu sohbeti. İnşallah sizler de güzel bir şekilde istifade etmişsinizdir. Bu programlarımızın tekrarlarını YouTube Zehra TV YouTube kanalımızdan lütfen takip edin, kanalımıza abone olun ve lütfen kanalımızı sizler gibi değerli ehliyet dostlarına tavsiye edin inşallah diyoruz. Bir dahaki programda buluşmak üzere kendinize iyi bakın sizleri çok seviyoruz.